Azərbaycanda məktəblərin birində müəllim uşağa təbii ehtiyacını ödəmək üçün sinifdən çıxmağa icazə verməyib. O xəbər verir ki, bu barədə Kürdəmir rayonundan olduğu bildirilən müəllim sosial şəbəkələrdə paylaşım edib. Ramin Vəliyev adlı şəxs bildirib ki, uşaq dərs ərəfəsində ikinci dəfə icazə istəyib. Mən ona icazə vermədim. Şagird təbii ehtiyacını sinifdə ödədi. Oturacaq batmasın deyə dərs bitənə kimi onu ayaq üstə saxladım. Müəllim əlavə edib ki, özü şagirdin valideynlə bu barədə məlumat verməyib. Uşaq evdə hadisənin anasına danışıb. Valideyin məktəbdə və müəllimdən şikayətçi olduğunu bildirir.